Son dövrlərdə sosial şəbəkələrdə insanların şəxsi həyatlarına müdaxilə etdiklərinə görə məhkəmələrə müraciətlər olur. Şəbəkə sorğu göndərməklə şəxsi məlumatları əldə edir, bu da ciddi qanun pozuntusudur. Bu fikirlər Dövlət Təhlükəsizlik Xidmətinin Heydər Əliyev Adın Akademiyasında keçirilən Sosial Şəbəkələrin Gənclərin Həyatında Rolu, Müsbət və Mənfi Tərəfləri mövzusunda interaktiv seminarda səsləndirildi. Nərmanov rayonunun 23 ümumi təhsil müəssisəsindən 60-a dək şagirdin iştirak etdiyi seminarda qeyd olundu ki, sosial şəbəkələrin ünsiyyət qurmaq, yaradıcılıq işlərini paylaşmaq, fikirləri bölüşmək kimi üstünlükləri olsa da, fəsadları da hər gün artmaqdadır. Və biz çalışmalıyıq ki, o istiqamətdə fəaliyyətimizi quraq və inkişaf etdirək ki, biz bu sosial şəbəkələrin qurbanına çevrilməyik. İkinci bir tərəfdən, insan üçün ən dəyərli olan məsələlərdən biri azadlıqdır. Və o zamanla ölçülür. Biz bəzən zamanımızın dəyərini bilmirik. Onu necə gəldi, sağa-sola xərcləyirik. Amma itirilmiş zaman sonra geri qayıtmır. O zamanı itirməmək üçün, həddindən artıq boş vaxtı orada sərf eləməmək üçün. Özü də siz də bilirsiniz ki, bu elə bir sferadır ki, onun sonu yoxdur, tükənməzdir. Orada olanların hamısını öyrənə bilməzsən, orada olanların hamısını əxz edə bilməzsən, orada olanların hamısı faydalı deyil. Amma maraq doğurur. Bəzən bir də ayrılırsan ki, artıq saatlarla vaxtın keçir. Hansı ki, o müddət ərzində elmə yiyələnə bilərdi, müəyyən bir sahənin incəliklərini öyrənə bilərdi, ən azından öz istirahətinə vaxt ayıra bilərdi, dərslərini hazırlaya bilərdi, amma həmin vaxtı artıq itirmiş oldu. Akademiyan kafedra rəisi Mehbarə Sadıqova isə sosial şəbəkələrin insanların psixikasına təsirindən danışdı. Qeyd etdi ki, sosial şəbəkələrdən asılılıq real ünsiyyətdən imtinaya səbəb olur ki, bu da nəticə itibarilə böyük fəsadlar yaradır. Baxırlar sosial şəbəkələrdə, kimsə çox təmtaraqlı bir vəziyyətdə özünü təqdim edir. Geyim, yaşam tərzi və s. və ilaxirə. Kimsə də özünü onunla müqayisə eləmək istəyir. Xüsusən mən yeniyetmələrimiz və gənclərimizi deyirəm, çünki bizim yeniyetmələrimiz, gənclərimiz bizim gələcəyimizdir. Bizim sütunumuzdur. Bunu dərk edərək mən bunu deyirəm. Və burada nə hal baş verir o insanlarda? Bənzətmə, müqayisə, ona oxşama. Hansısa bir imkan maddi deyək mi deyək, şərait mi deyək, bunu imkan vermir. Düşünək nə baş verir? Baş verir insanın özünə qarşı olan natamamlıq kompleksi, özünə inamsızlıq, özünü sevməmək və s. və bu, ilaxirə bu da gətirir, çıxardır çox pis hal olan depressiyaya, hansı ki depressiya çox ağır psixoloji gərginlik haldır ki, onun ağır forması gətirir çıxardır intihar hallarına, çox faizlə intihar hallarına. İnsanın özünə olan inamsızlığı, özünə qarşı olan hər tərəfdən mənfi münasibəti. İnformasiya mənbələrinə əl çatanlığın çoxalması, informasiyaların sayının çoxalması, müxtəlif sosial şəbəkələrin mövcudluğu, və istədiyimiz informasiyanı istədiyimiz yerdə, istədiyimiz anda əldə etmək və yaymaq imkanımızın mövcudluğu nəticə itibarilə bu informasiyaların düzgün idarə olunması sahəsində müəyyən problemlərlə müşahidə olunur və digər bir tərəfdən bu həm də dövlət təhlükəsizliyi üçün ciddi təhdidlə müşahidə oluna bilir. Bu baxımdan məqsədimiz ondan ibarətdir ki, gənclərin sosial şəbəkələrdə digər informasiya mənbələrindən istifadə edərkən ehtiyatlı olması, vaxtlarını kifayət qədər çox ora sərf etməməsi, onun ancaq müsbət cəhətlərindən istifadə etməsi üçün tövsiyələr vermək, onun çatışmazlıqları, psixoloji duruma təsir imkanları, şəxsiyyətin formalaşmasında mənfi rolu, sonra təhlükəsizlik üçün, şəxsi informasiyaların yayılması üçün yarada biləcək təhdidlər barəsində onlara məlumat verməkdən ibarətdir. Və bu missiyanı davam etdirməklə hesab edirik ki, onlar da öz həmyaşlılar arasında bu təbliğat apara bilər və nəticə itibarilə biz onları müəyyən qədər bu problemlərdən xilas edə bilərik. Təhsil Nazirliyinin dəstəyi ilə baş tutan növbəti seminarın mayın 2-sində Suraxanı rayonunun ümumi təhsil məktəbləri üçün keçirilməsi planlaşdırılır.